Hürmetli Cenab Prezidentimiz, mən birinci Qarabağ müharibəsinin şəhid milli qəhrəmanı İlqar İsmailovun 90 yaşlı anasıyam. Mən bütün şəhidləri öz evladım hesab edirəm. Ona görə də bütün şəhidlərin valideynləri adından, öz adımdan sizə minnətdarlıq bildirmək istəyirəm ki, siz Qarabağın azadlığını o sevinci bizə yaşatdınız. 30 il gözləsək də o həsrətdən bizi qurtardınız. Bu böyük fəxrdir. Şəhid ailələri də, şəhid valideynləri də bunun üçün sizə minnətdardır. Şəhidlərin də ruhu şad oldu, torpaqda rahat uyudular. Onu da qeyd edim ki, siz Şuşanın azad olmasını elan edərkən, Şuşa sən azadsan deyərkən, elə bir Azərbaycanlı tanımıram ki, onun gözündə sevinç yaşı olmasın. Bu bizim fəxrimiz oldu. Qeyd etmək istəyirəm ki, İlqar İsmailov, Əli Məmmədov, Qubadlının iki polisi bir çox kəndləri azad edə-edə Laçın dağlarının ən yüksək zirvəsi olan qızartı yüksəkliyinə çıxıb Laçın dəhlizini bağlamaq tapşırıq almışdılar. O yüksəkliyə çıxanda onlar məşhur idmançı polislər idi. Çox ağır döyüşlə rastlaşıbdılar. Ermənilər əvvəlcədən oranı zəbt ediblərmiş. Bunları mühasirəyə düşüblər. Erməni baş bilənləri onlara güllə atmayın, onlar bizə diri lazımdır deyəndə komandir olan İlqar deyib uşaqlar, soyuqqanlı olub, bir atəşlə hamımız bunları yerə sərməliyik. Partlayıcı atmaqla, tüfənglə, avtomatla, bir çox silah sursatla 48 erməni deyilənə görə, sağ qalanların dediyinə görə meyitlər yerə sərilibdir. Axırda İlqar deyib, biz bunlara təslim olmamalıyıq. Bıçaqları çıxardın, əl və yaxa döyüşə keçək. Orada əl və yaxa döyüş edib, bu cəsir oğullar şəhid olublar. İndi azad Şuşa, Laçın azad olandan sonra o dağlara baxıb deyirəm, orada bitən qırmızı lalələr sizə qurban olum. Sizin rənginiz qırmızıdır ona görə ki, o igitlərin qanından su içmişsiniz. İndi prezidentimizin sayəsində, şəhidlərin qanı bahasında torpaqlarımız azaddır, Şuşa da, Laçın da bizimdir. Bizim şəhidlərin ruhu bir də ona görə şaddır ki, siz, cənab prezident, şəhid ailələrinə böyük qayğı ilə yanaşmışsınız. Onların hər bir ehtiyacını çox həvəslə ödəyirsiniz. Bugün bizi bura dəvət edib, ehtiyacı olan şəhid ailəsinə ev bağışlamaqla yenidən öz qayğınızı qeyd edirsiniz. Göstərirsiniz, xalq bunu çiynində duyur, hiss edir ki, biz prezidentin himayəsindəyik. Mən onu bir dəfə də çıxışımda qeyd etmişdim ki, heç kəs qorxmasın ki, gedib şəhid olaram, ailəm baxımsız qalar. Bizim prezidentimiz hər cür şəhid ailələrinin qayğısı ilə qalır. Odur ki, sizə bütün şəhid ailələri adından, öz adımdan təşəkkür, minnətdarlıq edirəm ki, siz bu cür qayğı ilə bizi əhatə edirsiniz. Allah sizi qorusun, devlətimizi, xalqımızı qorusun. Bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı. Sizdən fəxr edirik. Allah sizi həmişə, həmişə qorusun. Sağ olun.